Abbas, menüdə nə olacaqdı denən ki, müdür də bilsin. Menüdə olacaq maral ətindən langet. Maral ətindən langet. Maral ətindən langet. Məzələrsən, hə? Zalafat yer deyil, hə? Müdürə denən ki, nə olacaq? Salatlardan başlayacaq. Salatlardan olacaq şuba, mimoza, stalitni, bir də mənim məxsusi hazırladığım göbələk salatı. Bəli, göbələk salatının menüsünü denən bilsin. Göbələk salatı deməli, əvvəlcə kartofu, soyutma kartofu, belə-belə doğruyuram, denən hə. Ondan sonra sarı kökü, qəşək onu belə-belə doğruyuram, denən hə. Ondan sonra onun üstə qırmızı zıx, bəlkə eşitmişsiniz, onu qəşək soyutma, doğruyuram, denən hə. Hə dedinizdə hə. Ondan sonra qəşək üstə mayonez vurursan, olur göbələk salatı. Bəs fən göbələk hanı? Göbələk demədim mən göbələk. Yox. Vay! Mən deyirəm ha, bu salatda ni göbələk tam yox deyək. İndi onu vıraram, deyirəm ha, bu 2 kilo göbələk ni ortada qalsın. Onu vıraram, ayrıca böyründə şey edəm. Yaxşı. Cəmaata yeməyə nə verirsən qismət? Ayrı yeməyə nə olacaqdı, onları da denən. Yeməyə balıq, yanında marqansovqalı su. Hə. Balıqla marqanslı suyu bir yerdə vermirlər axı. Yox, səndən balığa elə da veriyən yoxdur, ona görə. Vay. Yaxşı. Ümumi yaxşı yeməklərdən nə var? Ümumi splaşnoy hamıya xaşıl verəcəm. Xaşıl nədir, hə? Xaşıl da xaşıl. Yiyir dana gəl, xaşıl. Ha, heç kimi xaşıl zəb vermə ki, ağlın başqa yiyir. Onda heç olmasa qohun qonşuya verək də o xaşıldan. Ay, müdür demədi, lazım deyil xaşıl, lazım deyil də. Onda o bəylə gəlinə heç olmasa xaşıldan verim də. Ay, xaşılı yığışdır da, xaşılı yığışdır da. Yığışdır. Onun içindəcə də, heç olmasa bir tikə xaşıldan... Hə, lazım deyil də, Talih müəllim dedi, lazım deyil demən, lazım deyil. Bəs mən o 300 nəfərlik aşı dəmləyib xaşıla döndərmişəm. Onu kimə verəcəm? Sən aşı xaşıla döndəribsən? Nə qarım, elə deyirsin ki, bilmədim də, nə? Adam, bak ki, mən çıxıram, alayım. Həfsəsəyə bir dəqiqə, bir dəqiqə dayanan, bir dəqiqə dayanan ki. Eyb yox, onsa aşağı adama zor, xaşıl verirsən. Toyun axırını. Toy qutaran kimi onu yolla salırsan, gedir. Hə, başlayın. İşçilərə nə var? Xüsusi işçi nəyin var? Xüsusi elə bir ki, mən bu dəmlədiyim aş yoxdur. Onun həlimini paylayayım zamanda da. Xüsusi çikil, o da çikil də. Nə deyil, ə, bu? Siz narahat olmayın. Toyuna basa-bas vaxtı, bu aş dənilə üzr istəyəm, xaşılı verilən vaxtı mən sizin ikinizə antilikot gətirəcəm. Gəmirərsiniz! Başa düşünürəm. Nə danışırsam, hə? Ağzının danışığına fikir versən sən. Ağzının danışığına fikir versən sən. Yox, ağzımdan çıxdı, gəmirərsin, lap sümürüm, sümürərsin. Nə deyiləm bu? Bana toydan sonra rədd eləyək ki.